qədər müdaxilə etməyəcəkdilər. Bugünkü Türkiyənin beynəlxalq vəziyyəti bunu tələb edir Türkiyə siyasilərindən. Ya, necə bilirsiniz, nəzərə alacaq mı serial yaradıcıları bunu qismət bəy qısaca? Çünki Almaniyadan artıq Zaurbek söhbətə qoşulur. Mən düşünmürəm ki... belə bir radikal bir addım atılacaq serialın bağlı. Mən fikirləşirəm ki, mübahisələr əslində mənim çox sevdiyim bir köşə yazarı var, Can Dündar. Onun bir bununla bağlı bir yazısını oxudum. Bir neçə gün öncə yazmışdı. Təxminən Rəcəb Təyyib Ərdoğanın buna belə bu seriala belə reaksiya verməsindən, tutaq ki, bundan əvvəl bir qardaşlıq heykəlinə ucubə deməsindən, yaxud nə bilim, abortla bağlı nəyəsə reaksiya verir. Bütün bunların hamısını sadalayır, sonda da möhtəşəm yüzü seyirəlidir və deyir ki, Sayın Başbakan, bizim bu yaxın coğrafiyamızda olan qonşularımızın bəzilərinə münasibətlərimiz yaxşı deyil, lütfən mövzunu yayındırmayaq. Yəni, əslində mövzunu yayındırmaq üçün ortalığa belə bir şey atmayaq. Fikirləşirəm ki, bunun da haradasa ola bilsin ki gerçəklik payı var bu Can Dündarın da yazdığında, ola bilsin ki müəyyən siyasi münasibətlərdən fikri yayındırmaq üçün ortalığa elə bu bir serialın polemikasını atmaq, bu da müəyyən qədər gerçək ola bilər, amma nəsə bir radikal addım atılacağını, tutaq ki senaristlərin nədənsə bundan sonra biraz daha qorxaq davranacağını, geri çəkiləcəyini, ya serialın yarım çıxacağını mən inanmıram. Və nə nəzərdə tutulubsa əslində onunla da davam edəcək. Bir balaca araşdırma apardım, gördüm ki əslində o Türkiyədə deməli patent bir idarəsi var, bu serialın patentini əvvəldən alıb var və o bütün sənədlər falanlar əvvəlcədən o hökumət tərəfindən də özü təsdiqlənib və demək heç bir problem yoxdur. Qismətin və eləcə dinamik misalına fikirlərini eşitdi. İndi Almaniyadan söhbətə Zaur Qasımlı qoşulur. Hər vaxtınız xeyir olsun. Azar bəy, salamlayırıq sizi Azadlıq Radiosunda. Salam, mən də sizi salamlayıram. Aha. Demək, Almaniyada Avropa Tarix İnstitutunun əməkdaşısınız və Zaur bəy, bilmirəm studiyada gedən söhbətin nə qədər hissəsini dinləyə bildiniz, amma sizdən də istəyərdim soruşaq ki, Səfəvi və Osmanlı dövlətinin münasibətləri və bu serialda onun əksinə siz necə baxırsınız? Namik bəy deyir ki, yəni yaradıcı mühitə işə toxunmaq lazım deyil. Amma mən bildiyim qədər, oxuduqlarım qədər yazarlar, yaradıcı adamlar çalışıblar ki, tarixə hörmətlə yanaşsınlar. Məsələn, elə biz səfirlərdə görür ki, müəllif nə qədər Napoleona döyüş yadımdan çıxdı. Waterloo döyüşünə nə qədər sayğı ilə yanaşır və nəticələrini necə hörmətlə qəbul edir. Baxmayaraq ki, bu məğlubiyyət idi Fransa üçün. Yəni, demək istəyirəm ki, hər nə qədər yaradıcı insanın azadlıq imkanları olsa da, tarix olaraq qalır onu müəyyən mənada düzgün təqdim eləmək lazımdır. Bu mənim fikrim. Amma siz etdin deyək ki, Zaur bəy, eşidək sizi. Buyurun. Sualınız üçün çox sağ olun. Məncə elə Napoleondan başlamaq istəyirəm mən. Yəni, Fransa tarixşünaslığında, məsələn, Napoleonla bağlı həm tarixşünaslığında, həm də publisistikada, həm də ədəbiyyatda Napoleonu tərənnüm edən, Napoleonu ama kəsinliklə tənqid eləyən də əsərlər var. Həm bədii əsərlər də var, həm də tarixşünaslıq əsərləri də var. Ona görə, yəni, bir milli kontekstdə və yaxud da bir cəmiyyətdə tartışmalar, türklər demişkən, debatlar dayanmadan, arası kəsilmədən 200 il davam edir və Türkiyədə də yəni eyni vəziyyətlə biz üzləşirib, Türkiyədə artıq demək olar ki, bir əsr ərzində Osmanlı imperatorluğu ya da Osmanlı imperiyası onun plusları və minusları, onun tarixi coğrafiyası, onun etnik və milli siyasəti və s. Bütün bu mövzular həm tarixçilər üçün önəmlidir, həm onları maraqlandırır, həm də publisistikanı və ədəbiyyatı maraqlandırır. Mən isə üç aspektdən də başlamaq istəyirəm. Bir tərəfdən çox şadam ki, belə bir debat Türkiyədə mövcuddur və Azərbaycanda da, cəmiyyətdə də bu debata qoşulanlar var və bu debatla maraqlananlar var. Yəni, bu əslində çox-çox pozitivdir. Daha çox bəlkə Azərbaycan üçün pozitivdir, çünki Azərbaycanda da cəmiyyət görür ki və yaxud da Azərbaycan ziyalıları görür ki, tarixlə, tarix bir mövzudur və tarixi həm tənqid etmək olar, həm də açıq, sərbəst
tarix haqqında müzakirələr aparmaq lazımdır. Və indiki Türkiyədə artıq tabu mövzu qalmayıb demək olar ki. Həm Atatürklə bağlı, həm də Osmanlı dövrlə bağlı həm tənqidi, həm də tərənnümə bənzər, həm də pozitiv, həm də çox mənfi kritik səslər mövcuddur. Demək olar ki, elə universitetlər var ki, orada Osmanlı araşdırmaları çox tənqidlə aparılır. Elə universitetlər var ki, və yaxud da elə araşdırmalar mərkəzi var ki, bunlar daha çox Osmanlı kateqoriyalarda hələ də düşünürlər. Bu da əslində çox normal bir fenomendir. Və mən öncəki natiqlərlə həm fikirliyəm, yəni yaradıcı insanlar bədii əsərlər yaradır. Kinonun senaryosu və yaxud da film bu bədii əsərdir. Və bədii əsər də olaraq qalır. Tarixçilər öz fikirlərini söyləyə bilər, müşavir qismində cəlb oluna bilər bu işə, amma bununla da bunların işi bitir. Mən indi o suala yanaşmaq istəmirəm ki, bəlkə tarixçi də yaradıcı bir insandır. Və yaxud da tarix nədir? Yəni, adi faktlardan ibarət olan bir mətnmi? Ya da bəlkə mədəniyyət tarixi deyilən bir şey də var. Amma bu bəlkə başqa bir proqramın mövzusu ola bilərdi. İndi Səfəvi dövlətin və Osmanlıların münasibəti. Məncə, problem bilirsiniz nədədir? Problem ondadır ki, İran tarixçilərin, Azərbaycan tarixçilərin və Türkiyə tarixçilərin kontaktları var, amma onlar heç də institutlaşmayıb və demək olar ki, mütəmadi şəkildə birgə konferanslar keçirilmir. Demək olar ki, diyaloq da çox zəifdir. Diyaloq çox zəifdir. Son zamanlar Bakıdan tarixçilər tez-tez Türkiyəyə gedir. Türkiyədə keçirilən tarixçi konferanslarda iştirak edir, amma publikasiyalara baxanda və s. Mən deməzdim ki, iki ölkənin tarixçiləri çox sıx şəklində işbirliyi aparır. Zahar bəy, bu kontakt, bu ünsiyyət demək sıxlaşsa nə dəyişəcək? Yəni, tarixə baxış dəyişə bilərmi, onun təqdimatı dəyişə bilərmi? Necə bilirsiniz? Təbii. Məsələn, Fransa-Almaniya kontekstində biz tarixə baxsaq, Almaniyada və Fransada eyni zamanda 70-ci illərdən artıq çox intensiv debatlar aparılır. Yekdil məktəb dərslikləri hazırlayan komissiya mövcuddur. Son 15 il ərzində Polşa və Almaniya arasında da belə bir komissiya yaradılıb və bunlar mütəmadi şəklində kontaktadılar, konferanslar təşkil edir. Hətta yekdil bir kitab dərsliyi də bunları hazırlayıblar. Bu çox önəmlidir. Fransada və Almaniyada tarixçilər artıq histoire quasi və yaxud da almanca Verflechtungsgeschichte, yəni birgə bir tarix, bir-birinə qarışmış bir tarix deyirlər və yaxud da şərik bir tarix. Əslində, biz Qafqaz bölgəsindən baxsaq və yaxud da Osmanlı, İran, Azərbaycan coğrafiyasına baxsaq, orada da eyni proseslərlə biz üzləşirik. Əslində, burada söhbət şərik bir tarixdən gedir. Yəni, bizdə isə tarixçilərin tam əksəriyyəti post-sovet sindromundan hələ də uzaqlaşa bilmir. Ona görə, məsələn, Xətai dövrünə, Səfəvi dövlətinə sırf etnoperspektivdən baxılır. Yəni, sırf Azərbaycan dövləti kimi. Bu da Azərbaycanda gedən prosesləri üçün də təbiidir bir növ. Çünki nation building, yəni millət yaranma prosesi hələ sonuna bitməyib. Ona görə, amma nə zamansa 10-20 il keçəndən sonra bəlkə daha da bir məsafədən buna baxılacaq, daha objektiv buna baxılacaq. Mən Səfəvi və Osmanlı qarşı durmaya heç də etnik bir prizmasına baxmazdım. Təbii ki, burada məzhəb və yaxud da geopolitik məsələlər var idi, amma işte bu yekdil bir bölgənin içində gedən proseslər idi. Zahar bəy, təşəkkür edirəm və telefon xəttində zəhmət olmasa qalın və mən istəyərdim ki, Namiq bəyin dediklərini münasibətini öyrənək ki, Zahar bəy təklif edir ki, Osmanlı və Türkiyə və Azərbaycan alimləri birgə işləsələr tarixə baxış da dəyişə bilər. Və İran alimləri təbii. Buyurun.
2008-ci ilin noyabr ayında İstanbul'da bir Şah İsmail ve Səfəvilər konferansı var idi. Orada Zaur Bey'in qeyd etdiyi kimi Türkiye'nin, İran'ın ve Azerbaycan'ın sırf Səfəvilər mövzusunu araştıran tarixçilər dəvət olunmuşdu. Təxminən 15-16 çox belə dar çərçivədə yalnız Türkiye, İran ve Azerbaycan tarixçilər dəvət olunmuşdu ora. Çox konstruktiv fikir mübadiləsi orada aparıldı. Müəyyən mövzularda təbii ki fikir ayrılıkları da oldu. Təbii ki elmi müstəvidə. Və orada qərara alındı ki 2008-ci ildə, yəni artıq üzərindən 4 il vaxt keçib. Orada qərara alındı ki Zahar Bey'in dediği kimi beynəlxalq bir səfəvi araşdırmaları mərkəzi yaradılsın. Türkiye, İran, Azerbaycan tarixçiləri ve diğer ülkelerin de tarixçiləri. Mesela ben özüm SIEPO cemiyetinin üzvüyüm. Bu cemiyet beynəlxalq Osmanlı araştırmaları tarixi cemiyetidir. Mərkəzi ofisi ise Fransa'nın Paris şehrinde yerleşir. Biz istedik ki, Səfəvi tarixiyle de bağlı bu cür bir beynəlxalq cemiyet yaradılsın ve mərkəzin de İstanbul'da yerleştirilmesi planlaştırılmıştı. Necə qarşılandı təklif? Təklif müsbət qarşılandı müxtəlif tərəflər, yəni həm Türkiyə, İran və Azərbaycan tarixçiləri tərəfindən. Orada İrandan gəlmiş bir professor, Tehran Üniversitesinin professoru, yəni özü Fars mənşəli bir professor olsa da, o etiraf etdi ki, bəli, bu Səfəvi mirasının yaradılmasında, Səfəvi irsinin mövcud olmasında bugün üç dövlət varisi olarak çıxış edə bilər. Türkiyə, Azərbaycan və İran. Çünki Anadolu'dan Səfəvilərin çox bir çox müridləri olmuşdur. Azərbaycan mədəniyyətinin, ədəbiyyatının, türkçəsəl Azərbaycan ədəbiyyatının inkişafı Səfəvilərin böyük xidmətləri olub və özləri də Azərbaycandan çıxmış bir sülalədir. Və eyni zamanda da bütün İran coğrafiyasını əhatə edən bir dövlət olduğu üçün İranın da tarixində mühüm bir rol oynayıb. Və bu üç dövlət bugün Səfəvi mirasını birgə araşdırmalı, tədqiq etməli və dünyaya çatdırmalı. Belə bir fikir söylədi. Lakin təəssüf ki, bütün bunlar söz olaraq qaldı və mən təklif etdim onlara ki, məsələn, İskəndər bəy Münşi var, Şah Abbasın saray tarixçisi, tarix aləmara Abbasi. Biz bunu fars dilindən Azərbaycan dilinə çevirdik və yayınladık. İranda da farsça yayınlanıb və biz özümüzdə olan, yəni Azərbaycan əl yazmaları institutunda olan əl yazmalarını istifadə edək bunu yayınlayıb. Məlum oldu ki, Tehran çapında bizim tariximizle bağlı bəzi hissələr salınmayıb farsça çapında. Və mən orada məsələn təklif etdim ki, ilk iş olaraq beynəlxalq bir komissiya yaradılsın. Tarix Aləmaray Abbasinin hamı tərəfindən qəbul olunan bir elmi tənqidi çapı hazırlansın. Hamı da bunu alqışladı, bildirdi. Lakin təəssüf ki, üzərindən nə qədər il keçsə də real bir... Yəni, bunun da səbəbi odur ki, heç bir ölkə, heç bir dövlət, yəni... Bəlkə hazır deyirlər bu birgə tədqiqatlara, baxışlara, yanaşmanı dəyişməyə. Bu prosesin arxasında dayanmaq istəmir. Düzdür, Türkiyədə müəyyən fondlar, müəyyən ilk vaxtlarda çox, məsələn, fəal idilər bu sahədə. Hətta bir Səfəvi kitabxanası yaradıb. Dünyada çıxan bütün Səfəvilərlə bağlı kitabları, məqalələri orada yığıb, araşdırmacıların istifadəsinə verməkdir. Bu çox gözəl bir təşəbbüs idi. Lakin təəssüf ki, arxası gəlmədi. Və yarımçıq qaldı. Bütün bu tədbirlər yarımçıq qaldı. Namiq bəyin dedikləri və mən dinləyicilərimizə, indi söhbətə qoşulan dinləyicilərimiz varsa, deyirəm ki, Azadlıq Radiosunda Pen Klub proqramını dinləyirsiniz və mövzumuz belədir ki, Möhtəşəm Yüzyıl serialı regionun tarixinin saxtalaşdırılmasıdır mı və sənət əsərinə tarixi təhrif etmisən demək olarmı? Bu suala qismən cavab tapdıq, amma qonaqlarımızı da dinləyicilərimizə təqdim edeyim. Bakıdan studiyamızın qonaqları, yazar Qismət, tarixçi alim Namiq Musalı, telefon xəttində Almaniyadan Zaur Qasımlı söhbətə qoşulub və suallarınızı da gözləyirik. 050-744-10-17 SMS xəttimizdir. 436-77-41 sayılı telefona zəng eləyə bilərsiniz. Efir ət işarəsi azadlıqradiosu.az-da yazmaq imkanınız var. Bugün dinləyicilərimiz bir qədər pasivdirlər. Görünür, vaxt dəyişib, biraz bu çaşqınlıq yaradıb, amma suallar gəlir. O sualları oxumaq istəyərdim. Filmlər özü bir məktəbdir, təbliğ
təbliğatdır. Nəinki tarixi film ssenarisini başqa cür yazmaq, hətta milli musiqini remix etmək cinayətdir. Yazar nə istəyir yazsın, tarixi körləməsin. Belə yazır dinləyicimiz, imzasız bir dinləyicimiz, başqa bir dinləyicimiz. Tarixçilər studiyamızdaykən belə bir sual verirlər ki, salam, bir sual mənim daha çox maraqlandırır. Hörmətli tarixçilər, mənbələrdə Sultan Süleymanla Səfəvi hökmdarının münasibətləri haqqında nə var? Bir mümkünsə Süleymanın qadınları münasibəti hərəmi haqqında danışardınız. Amma sırf tarixi faktlar var. Evçin yazır. Tarixçilərdən belə bir detallı sual istəyir. Cavab istəyir daha doğrusu. Təbii ki, mən ilk növbədə Sultan Süleymanın hərəmxanası barədə danışım. İzazənizlə. Təbii ki, filmdə göstərilən personajlar tarixi şəxsiyyətlərdirlər. İstər Mahidevran, istər Xürrəm Sultan və Sultan Süleymanın cariyələrinin də olması da bu da sir deyil və bu tarixin təhrifi deyil. Lakin tarix burada nə zaman təhrif olunur? Məsələn, deyək ki, Mahidevran Xürrəm Sultana bu sözləri dedi, bu cavabı aldı. Məsələn, kiməsə qarşı hansısa intriq elədi. Tarixi mənbələrdə buna dair heç bir faktlar yoxdur. Çünki Meral Okay da deyirdi ki, hərəmxanaya girəndə artıq özəl bitir. Yəni, burada daha doğrusu sənədli vermək mümkün deyil. Tarixi salnamələr, tarixi qaynaqlar heç vaxt sultanın hərəmxana həyatı haqqında belə təfərrüatlı məlumat vermirlər. Sadəcə qadınlarının adlarını qeyd edirlər və çox zəruri hallarda, yəni zəruri hallarda hökmdarın xanımları ilə bağlı əgər ayrı bir variant yoxdursa, yalnız o zaman məlumat verirlər. Amma Xürrəmlə bağlı az yazmayıblar. Xürrəmlə bağlı daha çox Avropalı səyyahlar və yaxud da o dövrün Avropalı müəllifləri, biraz da yaradıcı insan kimi, yəni real tarix kimi deyil. Deyək ki, bizim müasir cəmiyyətimizdə, məsələn, hansısa bir xanım müğənni haqqında, məsələn, kimsə fikir söyləyir, şayələr yayılır və s. Yəni, Xürrəm Sultan haqqında o dövrün Avropa qaynaqlarında verilən məlumatlar real şahidlərin öz gözləri ilə gördükləri məlumatlar deyil, şayələr şəklində və biraz da öz təxəyyülünün də məhsulunu oraya qarışdıraraq təqdim etdiyi məlumatlar. Amma bir faktı mən qeyd etmək istəyirəm ki, bəli, Xürrəm Sultanın həqiqətən də böyük ambisiyalara sahib olan bir xanım olub Xürrəm Sultan. Lakin serialda o cür təqdim olunur ki, məsələn, sanki böyük Osmanlı imperiyası bir qadının iradəsindən asılıdır. Slavyan mənşəli bir qadının iradəsindən asılıdır. Bu belə deyildir. Əgər ayrı bir imperiya olsaydı, bəlkə də bunu normal qəbul etmək olardı. Lakin Osmanlı imperiyası çox mürəkkəb quruluşa, dövlət quruluşuna, mürəkkəb dövlət quruluşuna malik olan bir imperiya idi. Və orada hərəmxanada nə qədər nüfus sahibi olsa belə, bir xanımın, bir qadının iradəsi ilə dövlət siyasətinin yönləndirilməsi, məsələn, deyək ki, İbrahim Paşaya qarşı sultanın münasibəti və digər məsələlər, bunlar real siyasi səbəblərdən meydana gələn proseslər idi. Heç də Xürrəm belə istəyirdi deyə bu proseslər olmurdu. Yəni, tarix orada da biraz təhrif olunur. Amma bu onun üçün edilir ki, mən sizə səmimi deyim, məsələn, evdar xanımlar bu seriala daha çox izləsinlər və cəmiyyətin digər təbəqələri və s. Zatən bunlar olmasa əgər bu serialda, bu serialda mən sizi inandırım ki, heç kəs bu serialı izləməz. Təbii. Heç kəs izləməz. Əgər sırf tarix təqdim olunsa, real qaynaqlar əsasında, nə cür ki, cəmiyyətin böyük kütləsi, tarixi tədqiqatları oxumur, maraqlanmır, o şəkildə həmin serialı da heç kəs izləməyəcək, mən sizə əmin edirəm. Lakin bu cür intriqalar olduğuna görə hamı maraqla o serialı izləməyəcək. Amma qəbul edin ki, yetərincə, belə deyək ki, intellektual adamlar da, yəni təkcə evdənlər yox, müəyyən tarixə maraqlı olan, bu dövrə maraqlı olanlar da izləyirlər. Mən burada bir faktı da deyim. Mən Osmanlı şahzadəsi ilə görüşdüm, həyatda olan Osmanlı şahzadəsi Abdülhamid bəy. İkinci Abdülhamidin adı qoyulub ona. Uzun müddət Suriyada sürgün həyatında olur və s. Türkiyəyə qaydandan sonra ilk anadan olan şəxsdə həmin şəxsdir. Və o da çox sərt şəkildə zaman-zaman internet saytlarında jurnalistlərə verdiyi müsahibələrdə bu serialı tənqid edir və bu da təbiidir. Yəni, bu adamın babalarının ailə həyatı, babasının daha doğrusu ailə həyatı, hərəmxana həyatı, milyonlarla insanın, yəni, milyonlarla insana biraz təhrif olunmuş şəkildə, biraz fərqli formada çatdırılır. Bu da təbii ki, həmin insanların narazılığına səbəb olur. Aydın. Yəni,
təkcə Azərbaycanda deyil, Türkiyədə də bu seriala qarşı ictimaiyyət arasında kifayət qədər narazılıqlar var. Amma mən yenə də yaradıcılığa təzyiq edilməsini mən yenə də əleyhinəyəm. Mən özüm də oradakı faktlarla bir çox ilə razı deyiləm, qeyd etdiyim kimi. Lakin mən yenə də hansısa bir siyasi zorakılıq vasitəsilə, hətta məhkəmə qərarı ilə olsa belə, yəni sırf qanun çərçivəsində, mən yenə də bunu əleyhinəyəm. Çünki siyasi hakimiyyətin bir serialı məhkəməyə verməsi, tarixi təhrif olmasının, yəni qarşısını bu yolla alması və s. Bu sırf yaradıcılığa müdaxilədir və 21-ci əsrdə, xüsusən də Türkiyə demokratiya yolu tutmuş bir cəmiyyətdə məncə bu qəbul edilməzdir. Qismət şey darıxmayın, suallar var, onları sizin cavabınızı alacaq, amma telefon xəttində Zaur Qasımlıdır. Ona da dinləyicimizin sualı iki hissəli idi. Mənbələrlə maraqlanırdı ki, demək əslində iki ölkənin münasibəti necə olub, Osmanlı ilə Səfəvilərin münasibəti necə olub? Zaur bəy, bununla bağlı siz araşdırmısınız mı o dövrü? Bununla bağlı danışmaq imkanınız var mı? Dinləyicimizin sualını cavablandırar. Xeyr, mən bu üzrə bu devr üzrə yəni qaynaqlarla işləməmişəm. Sadəcə bildiyim qədər mən İlber Ortaylının və Halil İnalcikin yəni möhtəşəm 100 yıl və yaxud da möhtəşəm əsrin möhtəşəm tarixçiləri də var. Halil bəy İnalcik Ankara Universitetində Bilkent Universitetində hələ də dərs deməkdə və həqiqətən də Osmanlı tarixinin, tarixşünaslığının patriarxı sayılır və onun tələbəsi İlber Ortaylı İstanbulda dərslər onların çox detallı, çox maraqlı kitabları var, monografiyaları var Osmanlı dövrlə bağlı. Eyni zamanda mən isə burada bir neçə janra toxunmaq istəyirəm. Məsələn, o Qanuni Süleymanın ümumiyyətlə qanuni adlandırılması məsələsi və yaxud da Osmanlı dövlətinin neçənci ildə qorulması, yəni 1302-ci ildə ya da 1299-cu ildə və s. Yəni, bu ayrı-ayrı aspektlər Türkiyədə kifayət qədər detallı şəklində tədqiq olunubdur. Adları çəkdiyim İlber Ortaylı və Halil İnalcik tərəfindən, yəni bu kitabların, məsələn, onların yazılarının həm ingiliscə, həm türkçə çıxmış kitabların Azərbaycan dilində tərcümə etməsi çox, çox zəruri olardı. Həmən iki tarixçi, bunlar fərqli janrlarda bu devirlə bağlı və Roxolana və Qanuni Süleyman arasında olan münasibət. Ümumiyyətlə, yəni bu divan mədəniyyətindən və Ova zamanın İstanbuldakı deməli, sultan ailəsinin içində gedən proseslərindən və sultan rəyiyyə arasında olan münasibətlərindən bunlar müxtəlif janrlarda yazmış. Təbii, bizdə monografiyalar var, yəni qaynaqlara istinad edilən monografiyalar tarixçilər üçün, mütəxəssislər üçün. Eyni zamanda isə Daha Akyol, Türkiyədə çox məşhur bir jurnalist, həm İlber Ortaylı ilə, həm Halil İnalcik ilə bir neçə intervyu təşkilləmişdi və bu intervyular daha bu popülar elmi dilində yazılmışdı və bu kitablar həqiqətən də bestseller formatında Türkiyədə yəni hər bir kitab dükanında alına bilər və alınır da və artıq son bir neçə il ərzində artıq 5-ci və ya 6-cı dəfə yenidən nəşr edilmişdi. Yəni, bu mövzulara olan marağını göstərir. Və bu da əslində maraqlı bir fenomendir. Yəni, bəlkə də misal olar bu bir növ azərbaycanlı tarixçilər üçün ki, kitablarını yalnız tarixçilər üçün yazmasınlar. Yəni, elm yalnız elm üçün olmasın, amma kütləvi bir oxucu olsun da, yəni maraqlı olsun. Aydındır, Zahar bəy, qaynaqlar göstərdiniz, yəni bu dövrlə maraqlananlar oxuya bilərlər, maraqlana bilərlər və Qismət bəyə sual gəlir. Yazır ki, Qismət bəy, sizcə Azərbaycan gerçəkliyində belə bir film çəkmək mümkündürmü? Məsələn, Şah İsmail Xətai haqqında bu tipli film çəkməyə cəsarətimiz çatarmı? Məsələn, elə siz ürək edərsinizmi bu işə bir yazar kimi, yəni senarisini yazmağa? Mən senarisini yazmağa cəsarət eləyərəm, amma əfsuslar olsun ki, bizdə indi bu film kino industriyası o qədər də yaxşı vəziyyətdə deyil və o mənada, yəni bizim indi çəkilən seriallarımız da milli seriallar çəkilməyə başlayıb və o seriallara baxırıq, görür ki, onlar çox aşağı səviyyədə, çox primitiv
və hətta o səviyyədədir ki, heç onların heç bir müzakirə səviyyəsinə də qalxmır. Bu mənada əlbəttə bizdə də lazımdır ki, tutaq ki, Sovetlər dönəmindən sonra bizdə tarixi mövzuya müraciət edən bu tipli bir film yaxud belə səsküyə səbəb olan bir serial çəkilməyib. Əslində, mən bayaq dediyim məsələ o mənada deyirəm ki, əgər belə bir şey çəkilsə, ya serial olsun, ya tam metrajda bədii film olsun, bu mənada tutaq ki, naşirlər bu kinematoqraflarla müştərək işləyib, həmin o tutaq ki, tarixi aktuallaşdırmaq baxımından yaxşı bir PR kampaniya təşkil edib, həm onun filmini çəkilmək, film üzərində müzakirələr və sonra da onun həmin o tarixi kitabların istər monografiya tipində olsun, Hı-hı. istər bədii, onların kütləvi satışı təşkil oluna bilər, hər yerdə belədir. Tutaq ki, Möhtəşəm Yüzyıldan əlavə, İngiltərədə, Amerikada film Tudorlar serialı gedir, Tudorların həyatından. Eyni ilə Möhtəşəm Yüzyıl haqqında olan müzakirələr tipində, orada da müzakirələr var, onlar deyirlər ki, orada bəzi intim məsələlər var ki, ailənin həyatı ilə bağlı, nəsin həyatı ilə bağlı, onları çəkmək olarmı, yaxud nə qədər təhrif olunur, tutaq, yaxud bir neçə il öncə, bir il öncə mən Amma bir... Amma yeri gəlmişkən, Leicester Dorlar ən çox da Britaniya tarixində müzakirə olunan yəni, bu, ailə olubdur. Bu tip, bu yolla bir qədər, belə deyək də, popülyar dillə, popülyar kültürün dili ilə bəzi məsələləri aktuallaşdırmaq, onları cəmaatın diqqətinə çatdırmaq olur. Görünür, indiki çağdaş dünyanın, belə deyək də, ritmi belədir və başqa cür mümkün deyil. Yəni, bayaq Namiq bəy düz deyir ki, əslində tarix olduğu kimi yalnız faktlara əsasən, heç bir kənar bir şey olmadan bu film çəkilsəydi, mən də əminəm ki, o filmin izləyicilərinin sayı 80% azalardı, 90% azalardı. Çox az adam baxardı o filmə. Yəni, bir də ki... Tadıq Azərbaycanın, yəni deyirsiniz ki, Xətay haqqında film çəkmək mümkündür. Mümkündür, amma indiki, yəni deyirəm, bir... Buna dəstək olmalıdır, bu pul maddi dəstək olmalıdır. Bu belə deyək də, adiyyatı qurumlar buna maraqlı olmalıdır. Amma ssenarisini yazmaq əlbəttə indi yazarlar çoxdur və yazmaq Mahmud Bəyov vaxtı ilə belə bir film çəkmək istəyirdi. Dəfələrlə dövlətə də müraciət elədi, ssenari də hazır idi, rejissorluq da eləmək istəyirdi, amma məsələ alınmadı. Məsələ o arasındadır ki, bax o müəyyən o bizdə layihələr Təklif səviyyəsindən o tərəfə keçə bilmir, əfsuslar olsun ki, təklif səviyyəsində qalır. Amma kinoşunuz Gün Aslanlı da elə sizin kimi dedi ki, bəlkə də bir müddət tarixi filmləri saxlamaq lazımdır Azərbaycanda. Çünki kino sənayesi o səviyyədə deyir ki, biz o filmləri çəkə bilək. Yəni, Azərbaycan kinoları çəkə bilsinlər. Və qaydaq dinləyicinin o bayaq verdiyi suala diqqətsiz olmayaq, bu suallar az gəlir, gələn bizi dinləyənlərə hörmətsizlik eləməyək. O sualları oxuyacam. Demək ki, salam, bizdə tarixi filmlər çəkilir, məsələn, Elçin Əfəndiyevin Sabir Rüstəmxanlının filmləri ancaq plakatçılıqla məşğuldular, yazır Məmməd Ucardan. Yalan mı deyirəm, yazır dinləyicimiz. Bu mövqeyi də dinləyə istəsəz münasibət bildirə bilərsiniz. Başqa bir dinləyicimiz deyəsən xəttə bizi gözləyir. Mümkün, aha, alınmadıq. Və bir də bayaqki suala qayıtmaq istəyirdim ki, mənbələrdə iki dövlətin münasibəti. Zahar bəy dedi, mən bu dövrə araşdırmamışam. Namiq bəy, buyurun. Konkret olaraq amma. Mən sizə deyim ki, 1555-ci il Amasiya sülh müqaviləsi imzalanana qədər Osmanlı dövləti Səfəvi hökmdarlarını qanuni padşah kimi tanımamışdır. Düzdür, 1504-cü ildə 2-ci Bəyazid öz elçisini göndərib, Şah İsmailla siyasi münasibətlər yaratsa da, lakin bu heç də anlama gəlmirdi ki, Osmanlı dövləti Səfəvi dövlətini mövcud sərhədlər çərçivəsində tanıyır və eyni zamanda Səfəvi hökmdarını qanuni bir padişah kimi tanıyır. Bu heç də o anlama gəlmirdi. Yalnız 50 il sonra Amasiya sülh müqaviləsi imzalandığı zaman Osmanlılar Səfəvilər arasında ilk müqavilə, sənədli müqavilə, O müqavilə təhmasib ona nail oldu ki, Sultan Süleymanı vadar etsin ki, Səfəvi dövlətinin sərhədlərini tanısın və şah təhmasibi də özünə bərabər olan bir padişah kimi tanısın. Təbii ki, bəli, serialda ki, o verilir, Sultan Süleyman, Şah İsmail padişah kimi tanımaq istəmir. O demək deyil ki, Şah İsmail padişah deyil, padişahdır, lakin Sultan Süleyman bunu qəbul etmək istəmir. Yəni, bunlar real faktlara söykənir. Hətta Sultan Səlim də öz namələrində, Şah İsmail yazdığı yazılı müraciətlərdə onu heç vaxt padişah və ya şah adlandırmamışdır. Yəni, ümumiyyətlə, mən əgər bir haşiyyə etsəm, onu da qeyd edeyim ki, Osmanlı Səfəvi münaqişəsi zamanı Osmanlılar daim agressiv
formada olmuşlar Səfəvilərə qarşı. Yəni, nədir bu məhsəb ayrılığından bağlı idi? Xeyr, yoxsa Səfəvilərin daha böyük iddialarla bu ərazilərə sahiblənmək istəyinə bağlı idi? Məhsəb faktorları da vardı, amma əsas faktor deyildi. Yəni, mən onu sizə bildirim ki, ümumiyyətlə, bu coğrafiyada 2000-li idi ki, imperiyalar arasında ardıcıl olaraq savaşların şahidi olurduq. Yəni, Anadolunun qərb hissəsində və Balkan yarımadasında biraz daha geniş yanaşsaq, Aralıq dənizi coğrafiyasında hökm edən imperiyalarla yaxın şərqdə hökm edən imperiyalar arasında daim münaqişə olmuşdu. İskəndərlə Əhəmənilər arasında, Roma imperiyası ilə Parfiya dövləti arasında, Bizans imperiyası ilə Sasanilər arasında, daha sonra Ərəb xilafəti ilə Bizans imperiyası arasında, Səlcuqlarla Bizans imperiyası arasında, sonra Əmir Teymurla Yıldırım Bəyazid arasında, Uzun Həsənlə Məhəmməd, nəhayət gəlir çıxır Şah İsmail, Sultan Səlim. Yəni dövlətlər, xanədanlar, hökmdarlar əvəz olunsa da, konfliktlər 2000-li idi ki, o regionumuzda bizim var. Səbəb də o idi ki, yaxın şərq zonasında mövcud olan imperiya zəngin xam mal ehtiyatlarına malik idi. Lakin bunu dünya bazarına çıxarda bilmir. Çünki o dövrdə dünyanın iqtisadi, ticari mərkəzi Aralıq dənizi hövzəsi idi. Ora çıxış olmadığı üçün bunu dünya bazarına çıxarda bilmirdi. O, ora yol tapmaq istəyirdi. Və eyni zamanda da Aralıq dənizi hövzəsini hökmədən imperiyalar isə ticarət yollarına malik idilər. Lakin onların dünya bazarına çıxarmağa xam malları yox idi. Ona görə onlar da yaxın şərqi işğal edib, buradan xam malı əldə edib dünya bazarına çıxardılar. Yəni burada əsas siyasidən daha çox iqtisadi maraqlar toqquşur. Və 2000 ildir ki, bu konflikt Şah İsmailə Sultan Səlimdən öncə də 2000 ildir ki, bu davam edirdi. Xanədanlar, hətta xalqlar öz yerlərini dəyişirdilər. Bir xalq gedirdi, digər bir xalq gəlirdi. Yenə də konfliktlər qalırdı. Yəni bu istə dini, ideoloji, siyasi səbəblər təbii ki, var idi, amma ən mühüm səbəb iqtisadi faktoru idi. Xam mal ehtiyatlar və yaxın şərqdə əslində biz baxanda bütün tarix boyu bu gündə yaxın şərq regionunda böyük dövlətlər arasında xam mal ehtiyatları uğrunda mübarizə getdi. Yəni bu tarixin hər zamanında olub. Telefon xəttində Samir bəydir. Salamlayırıq onu. Samir bəy, axşamınız xeyir olsun. Axşamınız xeyir. Buyurun, sualınızı eşidək. Buyurun. Deməli mən qısa deyəcəm, vaxt dedilər bir dəqiqə vaxtım var. Əvvəla mən bu qonaqlarınızın fikirləri razı deyirəm ki... Buyurun, alo, xətt kəsildi. Deməli ki, Hürrəm Sultanın güldə bu Osmanlı dövlətinə heç bir təsiri yox idi da. Bu düzgün deyil, çünki o, həmin o Mahi dövranın, Mustafanın, onun övladlarının o, yəni aradan götürülməsi, sonra onun övladının hakimiyyətə gəlməsi bunu birbaşa göstərir ki, onun təsiri olub. Yəni, ona görə mən bu fikrinə razıyam. Bir də ki, bu kitablar məsələsində, yəni o mənbələr məsələsi vardır. O Türkiyədə bir cür yazılır, Azərbaycanda bir cür. Yəni, ortaq məxərət o kitablarda da yoxdur. Necə bu serialda yoxdur. Buna istəyərdim, qolaqlarınız fikrini bildirsin. Samir bəy, təşəkkür edirəm söhbətə qoşulduğunuz üçün və bir qədər əvvəl Almaniyadan Zaur Qasım da dedi ki, bəlkə də iki ölkənin, daha doğrusu bəlkə də üç bölgənin alimləri, üç ölkənin alimləri birləşib birgə görüşməlidirlər və tarixi tədqiqatlar aparmalıdırlar. Amma Hürrəm Sultandan bağlı təbii ki, serialdan gələn maraqdır. Bilirsiniz, istər Osmanlı xanədan olsun, istərsə də o dövrdə İslam dünyasında hökm sürən digər xanədanlar olsun. Yəni, atanın oğlu öldürməsi, oğlun öz valideynini öldürməsi, bir qardaşın digər qardaşını öldürməsi və s. bunlar adi bir hakimiyyət uğrunda. Söhbət sıravi xalqdan getmir, hakim sülalə daxilində. Bunlar adi bir hal idi. Bunu Xürrəm Sultan icad etməmişdi. Ona qədər də var idi, ondan sonra da var idi. Və əgər mən sizə əmin edirəm, Sultan Mustafa'nın ordu arasında, yeniçərlər arasında nüfuzu Sultan Süleyman üçün arzu olunmaz həddə gəlib çatmasaydı əgər, Sultan Süleyman onu öldürtdürməyəcəkdi. Yəni, istər Xürrəm yox, 100 dənə Xürrəm kimi hərəmxanada nüfuzlu qadın olsaydı belə, yenə də bu addımı atmayacaqdı. Amma biz Osmanlı tarixinə baxdığımız zaman görürük ki, elə Xürrəmdən ad doğulmuş digər bir oğlu Bayazid Sultanı da rahat şəkildə Sultan Süleyman öldürür Xürrəmdən anadan olmuş ayrı bir oğlunu. Bayazidi də öldürür. Amma mən bildiyimə görə Sultan Səlimin davası olur, Səfəvi şahı onu öldürür. Səfəvi şahı öldürmür. Xeyr, Səfəvi şahına sığınır, lakin Sultan Süleyman öz adamlarını göndərib Səfəvi ərazisində onu da
4 oğlunu da, yəni Sultan Bəyazın 4 oğlunu da öldürməyə nailən ki, bunlar ki Xürrəmdən anadan olmuşdu. Yəni səbəb heç də Xürrəm deyildi mən sizə deyim. O ki deyir ki, məsələn Xürrəmin oğlu gəldi hakimiyyətə. Xürrəmin oğlu Sultan Səlim də atası Bəyazidi, yaşlı Bəyazidi taxtdan uzaqlaşdırmaq üçün. Bəli, yəni burada indi biz durub axtaraq ki, Sultan Səlimin də mi öz atasına qarşı çıxmasında hansısa bir xanım rol oynamışdı. Bəlkə validə Sultan rol oynamışdı, serialın dili deyilsə. Yəni bu cür yanaşmaq tarixə biraz qeyri-elmi yanaşmadı. Yəni sizə bunu bildirim. Yəni qeyri. Amma təbii ki, mən öncə də qeyd etdim. Amma təsirsiz. Sarayda bəli, təbii ki, Xürrəm Sultanın nüfuzu var idi. Lakin bu heç də Osmanlı dövlətinin gələcək perspektivlərini müəyyənləşdirə biləcək həddə deyildi bu təsirlər. Bu doğrudurmu ki, Xürrəm Sultan Sultan Süleymanla bir yerdə Avropa demək səfirlərini, diplomatlarını da qəbul edirmiş? Yoxsa bu Mən oxudum, bəzi köşə yazarlar bu şəkildə təqdim edirdilər. Bilirsiniz, Xürrəmin Avropalı rəssamlar tərəfindən çəkilmiş şəkilləri var həmin zamanlarda. Təbii ki, yəni, ümumiyyətlə, Osmanlı sarayı, şərq sarayları arasında, mən indi vaxtımız azdır, qısaca onu deyim ki, ən avropalaşmış saray idi. Yəni, orada, bəli, təbii ki, yəni, Osmanlı sarayındakı xanımlar, həmin nəzərə alsaq, onların bir çox Avropa mənşəli idi. Zaten Avropa mənşəli idi. Və bu cəhətdən Osmanlı sarayı daha çox Avropalaşmaya məruz qalmışdı. Amma serialda Ukraynalı bir deyək ki, şəxslə Xürrəm arasında olan o hadisələr, onlar tamamilə uydurma əhvalatlardır. Yəni, onu da bildirmək istəyim. Yəni, bəli, Osmanlı sarayında müəyyən sərbəstlik var idi xanımlara, lakin o həddə də deyildi ki, serialda təqdim olunduğu kimi. Aha, Qismət bəy, bəlkə bu sualı siz cavab verəsiniz. Dinləyicimiz yazır. Ay gözəl insanlar, serialdan danışırsınızsa, o serialdakı aktyor oyunundan da danışın. Azərbaycanda Hürrəm kimi aktrisa varmı? Mən bu qadını sevirəm və nə deyirsiniz deyin. İstəyir hansı yolun yolçusu olur olsun. İntiqam yazır Məştağadan. Demək, aktyor oyunu ilə bağlı tamaşaçılarla, yəni bizə yazanlar, oxucularla, dinləyicilərlə razılaşmaq olar. Çünki Türkiyənin yeni nəsil aktyor və aktrisaları içərisində doğrudan da bu komanda şəklində işləyən və istər seriallarda gördüyümüz, istər bədii filmlərdə gördüyümüz elə aktrisalar var ki, doğrudan onlar bu dəqiqə Avropa səviyyəli, dünya səviyyəli filmlərdə çəkilirlər və təsadüfü deyil ki, indi Türk rejissorları Türkiyənin dünyanın aparıcı kino festivallarının jürisində otururlar, tutaq ki, Nuri Bilge Ceylan kimi aparıcı kino mükafatlarına daim namizəd olurlar və tez-tez alırlar Fatih Akın kimi. Eləcə də tutaq ki, Halit Ərgənc yaxud o filmdə olan başqa seriallarda olan aktrisa, bunlar hamısı Məryəm Üzərli, bunlar hamısı profesional belə deyək, təhsil Türkiyə səviyyəsində yox. Ümumən Avropa səviyyəsində. Artıq bu serial sayəsində onlar geniş bir tamaşaçı kütləsi qazandılar. Çox geniş Rusiyada tamaşaçı izlənir maraqla, baxmayaraq ki, dayandırılmışdı bu serial. Müəyyən narazılıqlar var idi, amma bizim yaşadığımız, yəni coğrafiyanın mentallığında, yəni türklərdə də, bizdə də belə bir şey var. Yəni bizdə o serial tipinə, belletristika tipinə həddindən artıq qəribə bir sevgi var. Tutalım, bundan bir neçə il əvvəl məşhur Kurtlar Vadisi serialının birinci variantı çəkiləndə, həmin serialda Çakır, o qəhrəmanlardan biri Çakır öləndə adamlar gerçəkdən yığışıb gedib matəm kimi bir qəbir qazıb boş tabut bastırmışlar. Yəni bir qəhrəmana bu qədər inanan bir mental coğrafiyada yaşayırıq. Ona görə bir qədər də yenə deyirəm, o ekranda gördüyü adamların taliyi ilə, onların mimikası ilə, pozitiv negativ hərəkətləri ilə biraz özümüzü çox identifikasiya edirik. Bunun da təsiri çoxdur. Və çox 2-3 cümlə ilə cavab verin. Dinləyici yazır ki, mənim fikrimcə SSRİ dönəminin götürsək, Azərbaycan tarixi düzgün yazılmayıb. Hələ müstəqillik dövrümüzü götürsək, o da düzgün yazılmayıb. Tarix yazanı mənim fikrimcə azərbaycanlı olmalıdır yazır. Bəlkə olmamalıdır yazmaq istəyirdi. Pərviz yazır bu sualı. Ümumiyyətlə, mən sizə deyim ki, tarix elə bir fəndir ki, məsələn, deyək ki, biz fizikanı, kimyanı bir anlıq təsəvvür araşdırmasaq belə, bunu deyək ki, fransızlar, çinlilər araşdıracaq, biz də hazır istifadə edəcəyik. Lakin tarix elədir ki, biz yenə də araşdırmasaq, yenə də bizim əvəzimizdə digərlər araşdıracaqlar. Lakin bizim nöqtəyi nəzərimizdən yox, öz fikirləri ilə yazacaqlar. Ona görə hər xalq öz tarixini özü yazmalıdır, mən bunu düşünürəm. Təşəkkür edirəm. Çox sağ olun. Studiyada qonaqlarımız Namiq Musalı, yazar Qismət, telefon xəttində Zahir Qasımlı idi. Çox sağ olun ki, bizlə oldunuz bir saatı. Mən Şahnaz Bəylər qızı sizinlə sağollaşıram. Gələn həftə yenə çərşənbə axşamı saat 7-dən 8-ə kimi burada olacaq. Gözləyin bizi. Sağ olun. Sağ olun.
adeten sakit. Biz yazarlar da bu cəmiyyətdə yaşayırıq. Bizim de söz deyəcək məkanımız olmalıdır və bizim de paylaşacaq bir şeylərimiz var. Biz müxtəlif köşe yazıları ilə, müxtəlif redaktorlarla, kimsə kitabını düzəltmənə, yəni ədəbiyyatla biz...